Xızır rayon Talçay kəndindən olan və 1-ci, 2-ci Qarabağ müharibəsində şəhidlik zirvəsinə ucalan Rafiq Məcidovun, Elnur Ağahəmmədovun, Mirzə İbrahimovun, Əlabbas Ələkbərovun, Nicat Allahverdiyevin əziz xatirəsini əbədləşdirmək məqsədi ilə Abidə Bulaq kompleksinin açılışı olub. Stalçay Bələdiyyəsi tərəfindən tikilən Abidə Bulaq kompleksinin açılış mərasimində Xızır rayon İcra Hakimiyyətinin başçısı Xəzər Aslanov, hüquq mühafizə orqanlarının rəhbərləri, Ədliyyə Nazirliyinin əməkdaşları, bələdiyyə nümayəndələri, şəhid ailələri, qazilər, veteranlar və ictimaiyyət nümayəndələri iştirak ediblər. Çıxışlarda bildirilib ki, vətən müharibəsində qəhrəmancasına döyüşmüş, Azərbaycan bayrağını işğaldan azad edilən torpaqlarımızda dalğalandırmış, ölkəmizin ərazi bütövlüyü uğrunda canını fəda edən əsgər və zabitlərimizin qəhrəmanlığı, xalqın birliyi və ədalətli mövqeyi dəmir yumruqda birləşərək işğalçıya sarsıdıcı zərbə vurub. Ali Baş Komandan, Prezident İlham Əliyevin rəhbərliyi altında müzəffər ordumuzun igidliyi, qəhrəmanlığı sayəsində torpaqlarımız işğaldan azad olundu. Şəhid ailələri göstərdiyi diqqət və qayğıya görə Ali Baş Komandan, Prezident İlham Əliyevə, 1-ci Vitse Prezident Mehriban xanım Əliyevaya minnətdarlıqlarını bildiriblər. Çıxışlardan sonra abidə önünə tərgül dəstələri düzülüb. 44 gün davam edən hərbi əməliyyatlar çərçivəsində Azərbaycan ordusu işğalçı Ermənistanın 30 il ərzində qurduğu silahlı qüvvələrini darmadağın edərək böyük zəfərə imza atdı. Beləliklə Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə 2020-ci il sentyabrın 27-sindən başlanan vətən müharibəsi şanlı qələbə ilə sona çatdı.